Salam, hər vaxtınız xeyir. Mən kimyev biologiya müəlliməmsəliyəm. Mən bu gün sizə ə, insan bəhsindən ovulyasiya prosesi, mayalanma və daxili inkişaf haqqında danışacağam. Bunun üçün ilk öncə qadın cinsi orqanlarının quruluşuna baxaq. Qadın cinsi orqanları çanaq boşluğunda yerləşir. Ə, bir cüt yumurtalıq, bir cüt uşaqlıq borusu, uşaqlıq, uşaqlıq boynu və uşaqlıq yolundan ibarətdir. Uşaqlığın daxili divarı endometriyum adlanır. Yumurtalıqlar bilirsiz ki, qarşı cinsiyyət hüceyrələridir və onlarda həm cinsiyyət hormonları, həm də yumurta hüceyrə yetişir. Yeni doğulmuş ə, qızın möyümutalığında 400 minə qədər yetişməmiş follikul olur, yəni qovucuq olur. Bu follikulların hər birində bir yumurta hüceyrə yetişir. Daha doğrusu, ə, bütün ömrü boyu qadında həyatı boyu 350-500-ə qədər follikul yetişə bilər. Yumurta zer orqanizmin ən ilirə hüceyrəsi olub, hərəkətsiz ə, hüceyrədir. Yumurta folikulunun yetişməsi 14 gün müddətində davam edir, 14 gün müddətində davam edir. 14 gün müddətində davam edir. 14-ci gün follikul partlayır, yetişən follikul partlayıb onun içərisindən yumurta hüceyrəsi çıxır. Yumurta hüceyrəsi uşaqlıq borusunun saçaqları vasitəsilə tutulub uşaqlıq borusuna yönləndirilir. Daha sonra borunun örtə divarına ötkən kirpikli epitel hüceyrələri vasitəsilə uşaqlığa doğru hərəkət etdirilir. Və ə, o uşaqlıq yolunda, dadəsu uşaqlıq borusunda E, spermatozoitlər qarşılaşarsa, mayalanma prosesi baş verir. E, Cizi yetişkənlik dövrü qadınlarda və qızlarda 10-12 yaşından, bu rəqəmləri yadda saxlamaq lazımdır, çünki məsələ həllərində bizə lazım olur. Qadınlarda 10-12 yaşından, kişilərdə isə 13-14 yaşlarından müşahidə olunur. 13-14 yaşlarında müşahidə olunur ə indi baş verən mayalanma fəsti baş verirsə bu hadisə necə olur? O haqqda bir video rol ki izləyərək baxaq. Həm də qeyd etdim ki, spermatozoidlərin mayalandırma qabiliyyəti gün, 2-4 gün, yumurtanın içində mayalanma qabiliyyəti isə 12-24 saat müddətindədir. Spermatozoidlər prostat bezinin hazırladığı qidalı maye ilə qarışıp sperma halına gəlirlər və spermanın 1 kub santimetr spermada 20 milyondan 60 milyona qədər spermatozoid olur. Və yumurta hüceyrəyə doğru hərəkət edən spermatozoidlərin çoxu bu yolda bir çox maneələrə rast gəlir, bir çoxu məhv olur, ölür və bir qismi yumurta hüceyrəyə gəlib çata bilər və onlar yumurta hüceyrəninə mayalandırmaq üçün belə deyə bir-birindən yarışırlar. Yumurta hüceyrəni mayalandırma qabiliyyətinə malik olan spermatozoid yumurta hüceyrənin daxilinə keçdikdən sonra burada bir çox mürəkkəb fizioloji proseslər baş verir. Digər spermatozoidlər ora daxil ola bilməsinlər deyə yumurta hüceyrənin xarici belə deyək sərtləşir. Daxil olan yumurta hüceyrə yumurta hüceyrənin tərkibinə İçinə daxil olan ə, spermatozoidin nüvəsi belə də yumurta hüceyrənin nüvəsi ilə bir-birinə birləşir. Və insan orqanizmində mayalanmadan sonra ə, uşaqlıq borusunda, yəni mayalanma prosesi uşaqlıq borusunda baş verir. Uşaqlıq borusunda ontogenez başlayır. Ontogenez yəni orqanizmin fərdi inkişafı başlayır və bu ontogenez iki dövrdən ibarətdir. Embrional, yəni bətn daxili dövr və postembrional, yəni doğulmandan sonrakı dövr. Mayalanmış yumurta hüceyirə uşaqlıq borusunda baxın artıq mayalanma prosesi baş verir. Bundan sonra ə, bu embrional dövr, yəni bətn daxili dövr 3 dövrə bölünür. Başlanğıc, rüşeyin və döldövrə. Başlanğıc dövrdə mayalanmış yumurta hüceyir uşaqlıq borusunda bir neçə dəfə baxın artıq burada mitoz bölünmə baş verir. Bir neçə dəfə mitoz yolu ilə bölünərək çoxhücürəli rüşeymə çevrilir. Burdan görünür onun e, və bu müddətdə o 4-5 gün ərzində e, uşaqlıq borusu boyunca hərəkət edir. 4-5 gün ərzində hərəkət edir. Və artıq ondan sonra 4-5 gündən sonra o uşaqlığın içinə düşür. Uşaqlığın içərisinə düşür. 2 gün rüşeym burada qalır. İki gün ərzində, uşaqlığın içərisində sərbəst qaldıqdan sonra onun, yəni uşaqlığın selektiv qişasına yapışır, daxil olub yapışır. Bu proses implantasiya adlanır. Artıq implantasiyadan sonra rüşeym dövrü başlayır və bu proses zamanı düşeymin ətrafında qişalar yaranır və ə, bu qişalar vasitəsilə rüşeym uşaqlığın selektiv qişasına birləşərək ana orqanizmin hesabına qidalanır. Daha sonra artıq vətəndağın e, inkişafının ikinci ayın sonundan uşaqlığın e, divarının daxili səthində, röşeyimin qışqalarının xovlarından və uşaqlığın seyfli qışasının qan damarlarının disk şəklində zift əmələ gəlir. Və bundan sonra artıq onun döl dövrü başlayır. E, orqanizmin antagonizinin döl dövrü başlayır. Döl dövründə dölün tənəffüsü və qidalanması ziftin xovları və kapilyarlar vasitəsilə baş verir. Və artıq dölün özünün qan damar sistemi yaranır. Dölü ciftə birləşdirən 3 damar olur. 2 arteriya, burdan görürsüz mavi rəngli olanlar, 2 arteriya və 1 vena damarı. E, göbək venası vasitəsilə ana orqanizmindən döyə qida maddələri və oksigen çatdırılır. Onda olan artıq məhsullar, parçalama məhsulları, karbon qazı göbək arteriyalar vasitəsilə ana orqanizmə verilir. Deməli, cift əmələ gəlir 2-ci e, ayın sonu. Ciftin əmələ gəlməsi 2-ci ayın sonu baş verir. Cift 2-ci ayın sonunda əmələ gəlir, amma öz funksiyasını yerinə yetirməyə 4-cü ayın əvvəlində başlayır. 4-cü ayın əvvəlində o ə, artıq hormon ifraz etməyə başlayır və həqiqətə daxili sekresiya vəzisin dəbəcə kimi hormon hormon ifraz etməyə başlayır və bu hormonlar hamiləlik dövründə uşaqlığın selikli qişasını qopmağa qoymur, aybaşı disekllərinin olmasının qarşısını alır. Ə Bundan sonra bətn daxili inkişafının üçüncü ayında demək olar ki, bütün orqanlar formalaşır, döyüncəsinə təyin etmək mümkün olur. 4-5 aylıqda döyün ürək döyüntüləri ananın ürək döyüntülərinə 2 dəfə sürətli olur və bundan sonra döy yavaş-yavaş böyüyür. Bəs mayalanma prosesi baş verməsə, yumurta hüceyrə uşaqlıq borusunda spermatozoidlərlə qarşılaşmasa hansı proses baş verir? Ə, bu proses aybaşı sikli adlanır, aybaşı prosesi adlanır. Əgər yumurtacı yerə mayalanmasa, bəs necə baş verir? Qadınların əksəriyyətində aybaşı normal ovulyasiyalı ay 28 gün davam edir, 28 gün, amma bunun 20-30 gün ə, olması da mümkün amma biz indi söhbətimizi 28 günlük sikl üzərində aparacağıq. Bu proses 28 günlük sikl, folikulun yetişməsi, ovulyasiya və sarı cismin əmələ gəlməsi prosesi ilə baş verir. Folikulun yetişməsi, ovulyasiya və sarı cismin əmələ gəlməsi. Aybaşı sikli 3 fazadan ibarətdir. Aybaşı fazası, baxın bu 5 günlük müddət. Aybaşı fazası, bura yazaq. Aybaşı fazası Bu hissə aybaşıdan sonrakı faza. Aybaşıdan sonrakı faza. Bu hissə isə sarıçəsin fazası adlanır. Bu burdan bura qədər sarıçəsin fazası adlanır. Sarıçəsin fazası adlanır və sar cismini nədir, induktora danışacağıq və biz bayaq ovulyasiya haqqında danışdıq. Dedi ki, 14 gün müddətində folikul yetişir ə, və bu 14-ci gün folikul partlayıb içərisindən yumurta hüceyrəsi çıxır. Baxın buradan. Folikulun partlaması, içərisindən yumurta hüceyrənin çıxması, yumurta hüceyrə uşaqlıq borusuna, saçaqlar vasitəsilə uşaqlığa doğru ötürülür. Mə partlanmış follikulun yerində sarı cisim yaranır. Yəni bu vizual olaraq sarı rəngdə olduğu üçün ona sarı cisim deyilir. Sarı cisim buraxdığı hormon sonrakı follikulların yetişməsini ləngidir və bu proses 14 gün müddətində davam edir. Yəni aybaşı siklində sarı cisim fazası 14 gün müddətində, 2 həftə baş verir və o artıq əgər mayalanma prosesi baş vermirsə, çünki sarı cisim həm də uşaqlığın daxili divarını mayalanmış yumurta hüceyrəni, yəni rüşeyimi qarşılamğa belə deyildi hazırlayır. Əgər o 14 gün müddətində mayalanma prosesi baş verməsə, 14 gün sonra hormon buraxmağı dayandırır. Daha doğrusu, mayalanma prosesi baş verməsə, o 14 gün sonra artıq hormon ifraz etməyi dayandırır və hormon ifrazit mədə ayaqındırdığı üçün artıq seleflik qışığasının uşaqlıq seleflik qışığı qopur və ə, qanla birlikdə uşaqlıq yoluna axır. Və bu proses aybaşı prosesi adlanır, hansı ki 4-5 gün müddətində davam edir. Ovulyasiya ayda yalnız 1 dəfə baş verdiyi üçün aybaşı sikli hər ay təkrar olunur və qadınlarda 45-55 yaşa qədər davam edir. İndi bizə məsələlərdə lazım olan bir neçə ə, nüansı vurğulayım. Hər yumurta hüceyrədə ayda bir dəfə növbəylə bir yumurta hüceyrəmələ gəlir. Hər yumurta hüceyrədə ə, ayda bir dəfə, yəni növbəylə yumurta hüceyrəmələ gətirir və 28 günlük siklə nəzər alsaq, bir ayda 13 ovulyasiya prosesi baş verir. Yəni iki yumurta hüceyrədə birlikdə iki yumurta hüceyrə, birlikdə bir ildə O3, ıı, ovilesiya prosesi baş verir, yəni yumurta hüceyrə hazırlayır. İki yumurta hüceyrəli yumurtalıq üzr istəyirəm. İki yumurtalıq 1 ildə ıı, 13 yumurta hüceyrə yetişdirir. Yəni bu deməkdir ki, bir yumurtalıq 2 ildə, bir yumurtalıq 2 ildə 13 yumurta hüceyrə yetişdirəcək. 2 ildə 13 bunda qeyd edəyək 2 ildə 13 yumurtalıcılığa yetişdirə bilər. Ə e, şimdi test toplusunda olan 2 məsələyə baxaq ki, bunlarda məsələ həll etməyə də sizə kömək olsun. Məsələn, orqanizmdə e, 22-ci sualda test toplusundan, yeni test toplusundan orqanizmdə 12 yaşından faysizisiz olaraq normal aybaşı tsikli, yəni 28 günlük aybaşı tsikli şəraitində baş verən qızda e, hər yumurtalda 33 folikul yetişmişsə, bu qızın neçə yaşı ola bilər? Ə biz dedik ki bir yumurtalıqda 2 ildə 13 yumurta hüceyrə baş verir. Bu deməkdir ki hər yumurtalıqda 33 folikul yetişmişsə, deməli 2 yumurtalıqda 66 folikul yetişəcək. Yəni 66 ovulyasiya prosesi baş verəcək və 1 ildə 13 ovulyasiya prosesi baş verdiyi üçün 66-nı biz 13-ə bölməyinə, yəni 18 günlük aybaşı dövründən söhbət getdiyi üçün 66-nı biz 13-ə bölməylə bu 66 follikulun yetişməsinin nə qədər müddətdə olduğunu tapırıq. Bu da təxminən 5 il edir, yəni 5 ildən biraz artıq elədigi üçün təxminən 5 il edir. Biz də ona görə onu 5 il götürürük. Bə, Aybaşat siklində 12 yaşından başladığı üçün biz 5 il də üstünə əlavə edirik və bu qızın ə, 17 yaşı olmuş olur. Bərabər də 17. Yenə də test toplusunun 27-ci tapşırığına baxaq. 27-ci tapşırıqda deyir, aşağıda sağlam qadının normal postmenalın inkişaf dövründə baş verən ovulyasiyaların sayını verib. Deməli 416 ovulyasiya baş verib. Biz yenə də 416 ovulyasiyanın baş verdiyi müddəti hesablamaq üçün 416-nı bölürük 13-ə 13-ə bölürük Cavab eləyir 32 il. 32 il müddətində 416 bu vəsiyəcasesi baş verilmişdir. Və bizdən də soruşulur: qrafik əsasən x-ın maksimum qiymətini hesablayın. Yəni qadının yaşının bizə maksimum qiymətini hesablayın. Dedik ki, cinsi yetişkenlik dövrü 10-12 yaşından başlayır və maksimum yaşını soruşduğun 10-12 yaşında başladı və maksimum yaşını soruşduğu üçün biz 32-ni 12 ilə toplamalıyıq. 32-ni 12 ilə toplayanda bu qadının 44 yaşı olmuş olur. Minimum yaşı deseydi biz onda onun 10 ilindən toplayacağıq. Bu qədər əziz dostlar, ümid edirəm ki, sizin üçün də yararlı olar. Sağ olun.